Onlarla Erməni hərbçinin əsir götürülməsi haqqında yayılan məlumatları Qarağöldəki qondarmı Erməni rejiminın rəhbəri Arayiq Arutyunyan təsdiqləyib. O, bu gün, dekabrın 16-sındakı çıxışında bildirib ki, onlarla hərbçi Xocalı rayonundakı Çaylaqqala kəndi istiqamətində əsir düşüb. Azadlıq Radiosunun Erməni xidməti yazır ki, Arayiq Arutyunyan öz çıxışında Azərbaycan tərəfinin Çaylaqqala və Köhnə Dağlar istiqamətində təxribatda ittiham edib. Müdafiə ordusu və Rusiyanın sülm məramlı qüvvələri Azərbaycan hərbçilərinin müxtəlif təxribatlarının qarşısını alıb, onlar dünən axşam Şuşa rayonunun Xınşin, Çirov kəndinin ətrafından uzaqlaşdırılıb. Hələlik Azərbaycan Müdafiə Nazirliyindən nə həmin kəhdən ordunun şəkilməsi, nə də çoxsaylı erməni əsgərlərinin əsir götürülməsi barədə məlumatlara dair açıqlama verilməyib. Amma bundan öncə prezident İlham Əliyev eləcə də Azərbaycanın Müdafiə Nazirliyi erməni tərəfini həmin istiqamətdə təxribatda suçlayıb. Azərbaycan tərəfi bəyan edir ki, üçtərəfli bəyanatın müddəalarına sadiq olaraq Rusiya Federasiyası sülhməramlı qüvvələri ilə sıx əlaqələndirmə və əməkdaşlıq şəraitində regional sülhün təmin olunması üçün səylərini davam etdirir. Beynəlxalq Qırmızı Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinin təmsilçisi İlahə Hüseynova yeni əsirlərin olması haqqında məlumatları nə təkcib nə də təsdiq edib. Ancaq o qolu deyib ki, tərəflər arasında aparılan dialoqlar ictimaiyyətə açıqlanmır. <laughs> Sosial şəbəkələrdə yayılan videolarda 100-dən çox erməninin əsir düşdüyü iddia olunur. Amma Ermənistan mediasında həm də belə məlumatlar var ki, əslində Azərbaycan ordusunun hərbi karvanında olan erməni əsgərlər Bakıya aparılmır. Qara Qabağdakı Rusiya sülh nümayəndələrinə verilir. Bu istiqamətdə Bakıdan rəsmi məlumat olmadığından yayılan xəbərləri dəqiqləşdirmək də mümkün olmur. Dekabrın 5-də Bakı ilə Yerevan arasında razılaşdırılan hamının hamıya prinsipi ilə Azərbaycan artıq əlində olan 44 erməni əsgərini qarşı tərəfə verib. Ermənistan da Bakıya 14 nəfəri qaytarıb. Hərbi ekspert Azərbaycan ordusunun ehtiyatda olan mayoru Ədalət Verdiyev hesab edir ki, indiki durumda yeni əsirlər hamının hamıya prinsipi ilə dəyişdirilə bilməz. Çünki həmin prinsip Azərbaycan, Ermənistan və Rusiya arasında Noyabrın 9-unda imzalanmış razılaşmaya qədər saxlanan əsirlərə aidd idi. Bu razılaşmadan sonra saxlananlar isə Azərbaycanda ədalət məhkəməsinə çıxarılmalıdırlar. Atəşkəs imzalanması gününə qədər olan əsirlərlə ərmən əsrlərlə və atəşkəşdən sonrakı əsrlər arasında bir sərhəd çərçivə xətti, bir hüdud çəkilməli idi ki, bu e, münaqişə e, başa çatmasını bildirən bəyan edən e, sənədin imzalanmasından sonra heç birlən bu fəaliyyətlər artıq bəyannamənin şərtləri ilə azad edilmə e, məsələsi onlara tətbiq edilməməli idi. Bu insanlar ən azından onların rəhbərləri Azərbaycan qanunları ilə məsuliyyətə cəlb olunmalıdır ki. Ədalət İldirdevin fikrincə bu məsələ hüquqi müstəvidə öz həllini tapmalıdır. O hesab edir ki, son olaylarda sabitliyin təminatçısı kimi Rusiya sülh məramlıları da məsuliyyət daşıyır. Bu il sentyabrın 27-də Azərbaycan və Ermənistan silahlı qüvvələrinin təmas xəttində ağır döyüşlər başlayıb. Azərbaycan noyabrın 9-u döyüşlərin dayandırılmasına qədər 280 civarında kənd, 4 qəsəbə, Şuşa və daha 4 şəhəri işğaldan azad etdiyini açıqlayıb. Noyabrın 10-nda açıqlanmış atəşkəs bəyanatına əsasən Kəlbəcər, Ağdam və Laçın rayonları da Azərbaycanın nəzarətinə qaytarılıb. Laçın dəhlizində və qoşunların təmas xəttində isə Rusiya sülh məramodları yerləşdirilib.